Pendensiyar xidmətin əsgəri özünü xidməti silahı ilə öldürüb. Ədliyyə Nazirliyinin Pendensiyar xidmətin əsgəri intihar edib. Pendensiyar xidmətin şöbə rəisi Mehman Sadıqov məlumatı təsdiqləyib. O bildirib ki, mayın 31-də saat gecə 02:50 radələrində Ədliyyə Nazirliyi Pendensiyar xidmətinin mühafizə alayının atıcı bölüyünün atıcısı əsgər 2003-cü il təvəllüdlü Məhəmməd Teymuroğlu Əliyev keşikçi gülləsində xidmət apararkən ona təhkim olunmuş AK-74 markalı avtomat silahından atəş açaraq intihar edib. Hadisə yerinə çağırılmış təcili tibbi yardım briqadası ölüm faktını təsdiqləyib. Faktla bağlı Bakı Hərbi Prokurorluğu tərəfindən araşdırma aparılır.